Lətfə xanım, xoş gəlmisiniz əvvəla. Çox sağ olun. Anamızın 58 yaşı var. Uzun illər tikinti trestində işləyib və 40 illik əmək təcrübəsi var. Amma bir də böyük bir problemi var. Elə əmək təcrübəsi ilə yanaşı. Söhbət nədən gedir? Özü bir izahat versin. Sualınız olarsa Cavid mən, buyurun. Deməli, mən 81-ci ildə əmək fəaliyyətinə başlamışam. 83-cü ildə burada Bakıbaş Tikinti İdarəsinin 8 nömrəli dəmir beton məmulatı zavodunda işləmişəm. Sonra Bakı mühəndisçi həmin Bakıbaş Tikintini, Bakı mühəndis tikinti trestinin itki idarəsində, istehsalat texnik komplikləşdirmə idarəsində kadrlar şöbəsinin müfəttişi işləmişəm. 97-ci ildə analıq məzuniyyətinə çıxmışam. Özüm də Bakı Dövlət Universitetini bitirmişəm. 97-də analıq məzuniyyətinə çıxdıqdan sonra mən işlədiyim İstehsalat Texnik Komplikləşdirmə İdarəsi həmin trestin nəzdində olan 34 sayılı tikinti idarəsində birləşdirilib. Bütün əmək kollektivi də keçirilib həmin idarəyə. Və mən analıq məzuniyyətində olduğum dövrdə 3 uşağım olubdu. Onlardan kiçik uşağım əlildi. Birinci qrup əlildi. Allah kömək olsun. Yəni ki, idarə sonda özəlləşir. Bəli, mən əslində 99-cu ilə qədər oradan uşaq müavinətləri, analıq mühəndisiyəm, bütün müavinətləri almışam hamısını. Deməli, Cavid müəllim, özəlləşir, amma onun adı işçi siyasına salınmır. Problem buradadır. İndi ona görə də əmək pensiyasına çıxa bilmir xanım. Burada qanunlarımız nə deyir, necə yardım edə bilir? Əmək sizin o işlədiyiniz dövr, əmək stajına daxil olmadığına görə siz... Əmək pensiyası ala bilmirsiniz, sizin... Ümumiyyətlə, əmək tapacağımı belə vermir. Niyə vermir? Müraciət eləyibsizmi? Bəli, məhkəməyə mən müraciət eləmişəm. Məhkəmə mənim əleyhimə qərar verdi. Səbəbi də bu oldu ki, birinci vəkil iddiamı düzgün qoymadı, mənə işə bərpa iddiası qoydu. Əslində, mən bugün də işdən çıxma əmrim yoxdur. Sizi qanunvericiliyi, əmək qanunvericiliyi 68-79-cu maddələr icazə vermir ki, siz kimsə işdən çıxarda bilsin. Bəli, çıxartmayıbdır, məhkəmələrə heç bir əmr gəlməyibdir, mənim üstdən çıxma əmrim yoxdur. Sadəcə olaraq gizlədibdir mənim sənədlərimi. 97-ci ildən sonra işləməyibsiniz, bu günə qədər də işləmirsiniz? Yox, işləmirəm, 50 uşağım var, ona baxıram. Neçənci qrup əlildi? Birinci qrup. Layla xanım, burada problemlər var, o sənədləşmələrin özündə də problem ola bilər bunda, bilirik ki, 2006-cı ilin yanvarın 1-nə qədər əmək pensiyasına çıxmaq üçün 25 il staj müəyyən olunmuşdur. Hətta qanunvericilik 2006-cı ilin yanvarın 1-dən 2018-ci ilin iyulun 1-nə qədər bir gündə belə işləyib sosial sığorta o kapitalını ödəyən şəxsi 25 ili keçir bilirsiniz də. Artıq ondan pul alır. Xanımın dediyi vəziyyətdə yenə 25 il orada... Ondan öncəki dönəmə düşür. Hə, dönəmə düşür. LAP 81-dən 99-cu ilə qədər işləyibsə də belə. Ondan sonra yenə 19 ildə, amma xanımın orada işləmədiyi dövür, bu işdən azad olmayıb, ərzə yazmayıb. Bunun o hissəsi biraz mübahisəli məsələdir. Gizlədibdir mənim adımı da. Elə problem də oradan qaynaqlanır, bugün əmək tapacağımı da verə bilmir. Bugünkü günə qədər xanımın oradakı əmək stajı məhkəmə qaydasında tanıtmaq lazımdır. Çox ürək ağrısından eşitdim sizi. Belə ki, himayəzdə hələ 50 uşaq var, ən azından onlar nəzərə alınmalıydı. Cavid müəllim, mən çox üzr istəyirəm. O zaman anamızla da bağlı, Mahmud müəllimlə də bağlı. İşlər sizdə olsun, birinci günə kimi bir araşdırın, biz sizinlə yenə görüşək.